Salam, salam əziz izləyicilərim. Bu gün mən şəkər bura hazırlayacağam. Mən 2 kilo undan hazırlayacağam. Mənim dediyim ölçüləri siz yarıba yarı da edə bilərsiniz. Əvvəlcədən 3 qaşıq suya mayanı əlavə edirik. 1 çay qaşığı, 1 çay qaşığı pesox əlavə edirik. Qoyuruq maya kənarda aktivləşsin. Unu, süzgəci götürürük, yağı. Süzgəcdən belə keçiririk. Unla yağı umar şəklində gətirəcəyik. Əziz izləyicilərim, 2 kilo una 1 kilo kərə yağı istəsəniz və yaxud da margarin əlavə edə bilərsiniz. Belə süzgəcdən keçirdim, umar şəklində gətirdim. İndi burada balaca belə bir hovuz açırıq. Mayamız aktivləşib, mayanı əlavə edirik. Əvvəlcədən 4 yumurtanı çalıram belə. 4 yumurtanı əlavə edirəm. 1 çimdik duz. Burada məndə 2 stəkan süd var. İndi bu südü əlavə edib xəmir yoğuracam. İndi nə qədər apardığını mən sizə deyəcəm. Xəmir yoğururuq. Əziz izləyicilərim, xəmirimiz hazırdır. Bura haradasa 2 stəkan yarım süd istifadə elədim. İndi bunun üstünə örtüb haradasa 40 dəqiqə acıtmağa göndərəcəm. İç üçün mən götürmüşəm 1 kilogram fındıq, 900 qram pesok və 1 xörək qaşığı hil. Bunu qarışdırıb içlik kimi istifadə edəcəm. Əziz izləyicilərimiz, xəmirimiz gəldi. Mən bax, belə ki, balaca kündələr elədim, bunları hazırlamışam. İndi yenə hazırlama qaydasını sizə göstərəcəm ki, mən şəkər buranı necə hazırlayıram. Yayırıq belə şəkər buranın xəmrəsini, balaca kündələri yayırıq belə bir qalınlıqda. Ovcumuzun içinə qoyuruq, ağız hissəsini belə bükürük və içlik doldururuq. İçlik doldurduqdan sonra qıraqlarını belə bir-birinə yapışdırırıq. Səliqəli yapışdırırıq ki, açılmasın. Belə bərk sıxa-sıxa yapışdırırıq. Mən indi bunun qıraqlarına naxış vıracağım. Hər kəs necə bacardığı kimi, bax, qıraqlarını belə bükürük. Bərk sıxırıq ki, naxışlar açılmasın. Belə. Bunu belə naxışını vurduqdan sonra indi belə hər kəs öz zövqünə görə şəkər buranın üzərini bəzəyə bilər. Mən belə sümbül şəklində edirəm. Belə gözəl sümbül şəkli yaradıram və biz bunu hardasa 150 dərəcəli temperaturda sobada bişirəcəyik. Şəkər buraların hamısını belə hazırlayırıq, naxışlayırıq və hardasa bir 20 dəqiqə sobada bişiririk, üzəri qızarmır. Sağ olun diqqətinizə görə, nuş olsun.